20 yanvar şəhidlərinin əziz xatirəsi dünyanın bir çox yerlərində olduğu kimi Pekində də anıldı. Ölkəmizin içindəki səfirliyində 20 yanvar hadisələrinin il dönümü ilə bağlı anım tədbiri təşkil olundu. Tədbir bir qədər öncə yekunlaşdı. Mərasimdə Çində yaşayan həmvətənlərimiz iştirak edirdi. Tədbir iştirakçıları öncə şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad etdilər. Daha sonra isə Azərbaycanın Çindəki fövqəladə və səlahiyyətli səfiri Bünyad Hüseynov çıxış edərək 20 yanvar hadisələrinin Azərbaycanın müstəqillik tarixində böyük rəmzi məna daşıdığını və tariximizin şanlı səhifələrindən biri olduğunu bildirdi. Səfir qeyd etdi ki, yaddaşlarımıza qanlı gecə kimi həkk olunan 19-undan 20-sinə keçən gecə baş verən hadisələr misilsiz qətliam xalqımızın mübarizə ruhunu qıra bilmədi. Öz ordusu bildiyi və ordum mənə atəş açmaz deyə düşünən əliyalın insanlar, tanklar, ağır zirehli texnikalarla güllə baran edildi. Alqərənfillər isə şəhidlərimizin vətən uğrunda tökülən qanlarının rəmzinə çevrildi. Üzərindən 34 il keçməsinə baxmayaraq xalqımız həmin çətin, dəhşətli günləri hər zaman xatırlayır və ümumxalq hüzün günü kimi qeyd edir. Suverenliyimiz, ərazi bütövlüyümüz uğrunda canlarını Sovet ordusunun süngüsünə sipər edən vətən övladlarımızı heç zaman unutmuruq və böyük sayğı ilə yad edirik. Əlavə edeyim ki, tədbirin sonunda şəhidlərin xatirəsinə həsr olunan film nümayiş olundu. Allah bütün şəhidlərimizə rəhmət eləsin deyir və sözü təkrar sizə ötürürük.